Prezident İlham Əliyevin sərəncamına əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələrinin və Qarabağ müharibəsi əlillərinin yeni mənzillərlə təminatı işləri davam etdirilir. Bugün daha 7 rayonda 35 fərdi yaşayış evi, Qəbələdə 10, Şəkidə 8, Daşkəsəndə 6, Lerikdə 5, Kürdəmirdə 4, Oğuzda 1, Gədəbəydə 1 yaşayış evi bu kateqoriyadan olan vətəndaşlara təqdim edilib. Qəbələdə keçirilən təqdim etmə mərasimində qeyd edilib ki, 2020-ci ildə şəhid ailələri və müharibə əlillərinə rekord sayda azı 1500 mənzil və fərdi ev verilməsi nəzərdə tutulub və onlardan artıq böyük əksəriyyəti sahiblərinə təqdim edilib. Ümumilikdə ötən dövrlərdə 8353 mənzil və fərdi ev bu kateqoriyadan olan vətəndaşlara verilib. Nazirliyin rəsmisi qələbəmizlə başa çatan vətən müharibəsində şəhid olan insanların ailələrinin və bu müharibədə əlil olan şəxslərin də cənab prezidentin tapşırığına əsasən mənzil və fərdi evlərlə təmin olunacağını bildirib. Cənab Prezident dünən yaralı hərbçilərlə görüşdə tapşırıqlarını verdi və qeyd olundu ki, şəhid ailələrlə bağlı, ailə üzvlərlə bağlı məlumatlar dəqiqləşdirilir, onların uçot aparılır. Uçot yekunlaşdıqdan sonra da onlar da mənzillərlə və evlərlə təminata həyata keçiriləcək.